Hörmətli izləyicilər, bugün növbəti pasiyentimiz Günay xanımla sizi tanış etmək istərdim. Günay xanım bademgöz əməliyyatı ilə bağlı bizə müraciət etmişdir. Bademgöz əməliyyatı bir neçə versiyada etmək mümkündür. Biz Günay xanımda bugün kantopeksiya ilə bademgöz effekti yaradacağıq bu üsulla və bu əməliyyatı necə edirlər? Hər iki gözün bayır bucağından, gözün bunu markerlənmiş yerdə görürsünüz, bayır bucağından 0,2-0,3 bəzən 0,5 santimetr ölçüdə kəsiklər açmaqla, sorulmayan saplarla göz bucağını sümük üstlüyünə fiksə etməklə bademgöz göz effektini yaradacaq və nəticə mükəmməl və qalıcılıq ömürlüyü olacaqdır. Mən istərdim Günay xanım da əməliyyatdan öncə öz fikirlərini bizimlə paylaşaydı. Salam əziz izləyicilər, mən uzun müddətdir badem göz əməliyyatı ilə maraqlanırdım və Instagramda fərqli həkimləri izləyirdim. Eyni zamanda Elşən doktorun əl işlərinə baxdım, badem göz və qapalı göz əməliyyatlarını çox bəyəndim. Və bugün bizim əməliyyatımız olacaq. Elşən doktor söz verib ki, nəticə mükəmməl olacaq. Əməliyyatdan dərhal sonra nəticəni sizinlə paylaşacaq. Hörmətli izləyicilər, gördüyünüz kimi Günay xanım da kantopeksiya yolu ilə badəm göz əməliyyatı icra etdik. Əməliyyatımız çox uğurlu keçdi. Əməliyyatın sürmə müddəti 30 dəqiqə çəkdi. Nəticəmiz göz qabağındadır. Əməliyyatın gedişi və əməliyyatdan sonraki görüntüləri barədə istəyərdim ki, Günay xanım öz təəssüratlarını bildirəydi. Əziz dostlar, əməliyyatımız uğurla keçdi, tam ağrısız və rahat. Heç düşünmürdüm ki, bu qədər rahat keçsin əməliyyat. Bu dəqiqə əməliyyatdan çıxmışam, sizin üçün isti-isti görüntülər göndərirəm. Əgər kim ki, badam göz əməliyyatı istəyirsə, Elşən həkimi tövsiyə edirəm. Elşən doktora da öz təşəkkürlərimi bildirirəm. Əliniz, qolunuz var olsun.